Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən, blogger Orxan Ağayevdir. Xahiş edirəm ki, qadınlar və az yaşlı uşaqlar bu videonu izləməsinlər. Çox xahiş edirəm. Bu video plus 18-dir. Məhz kişilər izləyə bilərlər bu videonu. Allah şükür Paşazadə hardadır? Allah şükür Paşazadə 17-si iyunda 2020-ci il Toliklə görüşüblər, Tariq Əliyevdən. Bunların arasında bilirsiniz ki, şeyxlə bu cikkildəşirlər. Və Tolik buna arxadan nəsə sərt gəlib. Və həmən bu Allah şükür Paşazadəni məcbur olub aparıblar Çexiyada xəstəxanaya. Bağırsaq probleminə görə. Və Çexlər də bunu qəbul eləyə bilməyiblər. Məcbur olublar, aparıblar İzrailə. Bəli, hal-hazırda İzraildə Asuta xəstəxanasındadır. Bunlar Mehriban Əliyevla bu xəstəxananı özəlləşdiriblər. İzraildə ancaq bu xəstəxanada müalicə alırlar. Və şeyxlər də biliblər bu məsələni. Ərəb əmirliyin şeyxləri də bilib bu məsələni və İlham Əliyevə müraciət ediblər ki, bunu rədd edin, geçsin. Bu, İslam dininə zid hərəkətlər edir. Baxın, görün, ölkənin şeyxi petux-petux oynayır. Ayıb olsun sənə, şeytan şükür Paşazadə. Puh, sənin kişiliyi və.